Salam əziz şagirdlər, mən bu gün sizə DİM-in riyaziyyat test toplusundan üslü loqarifmik tənliyə və bərabərliklər mövzunu izah etməyə çalışacağım. Uğurlar arzulayıram hər birinizə. Diqqətlə qulaq asın ki, mövzunu yaxşı mənimsəyəsiniz. Başlayaq birinci sualdan. Belə bir sual təqdim olunub. LC x bərabər 2 çıxılsın, LC 5. LC nə deməkdir özü? Bu 10 əsasdan deməkdir uşaqlar. Loqarifmə 10 əsasdan x. Yəni qəbul ediblər ki, 10 əsası olanda bu LC yazsınlar. İndi başlayaq tənliyimizə. LC x bərabərdə 2 çıxılsın LC 5. Sağ tərəfdə də LC var. Sola keçirdim. LC-ləri bir tərəfə yıxsam. Belə bir tənliyə əldə edərəm. Üstə gəl olanda bilirik ki, argumentlər vurulur. Olur 5x, yəni x-i 5-ə vururuq. Bu 10 əsasdan deməkdir axı. Bu 2 gəlir onun qüvvətinə. Olur 5x bərabərdə 10 üstü 2. X də bərabərdə 100 eləyir. 100-ü də 5-ə böləndə 20. Bu şəkildə birinci tənliyi həll etdi. Oldu ki, cavab 20-dir. 2 də eyni tiplidir. 3-ə baxaq. L-n isə natural loqarifmdir. Yəni E, Y əsasdandır. E ilə ədədir. Uşaqlar bu 2,7 təxminən 2 ilə 3-ün arasında yerləşən bir ədəddir. Burada yenə Y ədədini yazıram. Argument və buranı köçürürəm olduğu kimi bu 0 gəlir Y-nin qüvvətinə. Bilir ki, 0 üslü qüvvət hər yerdə 1-ə bərabərdir. 2x çıxılsın 5 əgər 1-dirsə, bu tənli həll edir, x deyilir 3. Demək aldıq ki, x nəyə bərabərdir buradan? 3-ə bərabərdir. Sonra baxırıq 5-ci suala. Demək 5-ci sualda sol tərəf olduğu kimi saxlayırıq. 25-i yazıram 5-in kvadratı şəklində. Düzdürmü? İndi bu 2-ni vurub atacağım. 5 üstü 3x bərabərdir. 2-ni vurub atanda nə alıram? 2-ni x-ə vuranda 2x, 2-ni 1-10-da 5-ə vuranda 3. Əsaslar eynisi ata bilərik. Əslində, belə ixtisar mümkün deyil. Sadəcə olaraq, yəni, ədədlərin əsası eynisi, demək, qüvvət üçləri də bərabər imiş ki, onlar eyni qüvvətə yüksəldən də bərabərləşib də. 3x bərabərdir. 2x 1-3, sol tərəfə keçirsəm, x-in 3 olduğunu görərik. Belə. Demək, 5-ci sualda da doğru cavab oldu. D variantı. Keçək 7-ci suala. Bu yenə 10 əsasdandır. 0 gəlir onun qüvvətinə. Argument olduğu kimi götürürəm. 10 üstə 0 da bilirik ki, nədir? 1-dir. 2 keçir və yana toplanır 1 ilə olur 3. X də bərabərdir. 3-ü də 3-ə böləndə edər 1. Oldu bu şəkildə. Demək, bu hansı sual idi? 7-ci sualın doğru cavabı oldu. B variantı. 8 də eyni tiplidir. Özünüz 7-yə baxıb yazarsınız uşaqlar. Keçirəm 9-a. Argument bərabərdir. 3 üstü 2 bu qüvvət gəldi üçün qüvvətinə. 2x-3 əgər 9-a bərabərdirsə, 2x-12-dir, x-ə bərabərdir 6-ya. Bu şəkildə. 10 da eyni tiplidir. Keçirəm 11-ci suala. Onda 3-ü mən birbaşa yazaram 10-da 3 yaşında. Bunu qarşıq ədədə düzgün olmayana keçirsəm, 11-i 9-a vurub üstünə 1 yazsam, onlar 100 düzdür mü? Yəni, sol tərəf qalır yerində. Bu 3-də 10 üstü 2-dir. Yəni, 9-da 100, 3-də 10-un kvadratıdır. Amma mənə lazımdır 10 üstü 3. Daha doğrusu 10-da 3. Bu 3-də 10-u mən yaza bilərəm mi? 10-da 3 üstü mənfi 2. Yaza bilərik. Bilirik də uşaqlar. A üstü mənfi 1, 1 böl A-dır. Sonra A böl B üstü mənfi 1, B böl A-dır. Yəni, sürətlə məxrəcin yerini dəyişdirməkdir də. İndi əsaslar eyni oldu. Onda qüvvətlər də eyni olmalıdır. X olur mənfi 2-yə bərabər. Bu şəkildə. 12 də eyni tiplidir. Onu da yazıram. Daha yaxşı başa düşəsiz deyəm. 10-da 7 üstü x bərabərdir. Bu oldu 49-da 100 düzdür mü? 49-da 100, 7-də 10-un kvadratıdır. Mən onu həm də necə yaza bilərəm? 10-da 7 üstü mənfi 2. Bax, 10-da 7, 10-da 7. Deməli, x-də nə olacaq? Mənfi 2. Bu şəkildə. Keçirəm 13-cü suala. Bu x bərabərdir 3 üstü 2, yəni 9-a bərabər. Demək, oldu doğru cavab D variantı. 14 də eynidir.
Həmişə elə bir şey. Bu 2 gəlir 4-ün qüvvətinə x olur 16. Yəni belə fikirləşək ki, 16 4 üstü neçədir? 2. Bu deməkdir uşaqlar. Üstlü funksiyanın tərsidir loqarifm ümumiyyətlə. Yəni bilirik də məsələn toplamanın əksi nədir? Çıxmadı. Vurmanın tərsi nədir? Bölmədi. Kvadratə yüksəltmənin tərs əməli, yəni kök almadı. Üstlü funksiyanın da tərsi loqarifmləmədi. Yəni məsəl üçün fikirləşirsinizsə ki, 2 üstü 8 eləyirsə, ta ki onda yazırlar ki, loqarifm 2 əsasdan 8 nədir? Bəs o da 3-dür da. Yəni 8 2-nin 3-cü dərəcədən qüvvətidir. Üstlü funksiyanın tərsidir dediyim kimi. Başlayın. Baxaq 15-ə. 2 üstü 5x sıx 6 bərabərdir 8-ə. 8-i yazaram 2-nin 3-cü dərəcədən qüvvəti kimi. 2-ləri ataram. 5x minus 6 3-ə bərabərdirsə, 5x 9, x deyilir 5-də 9. Yəni onu da 1.8 kimi yazaram. Bizdən 1.8-i birbaşa verməyib. Deyir ki, bu tənliyin kökünün daxil olduğu aralığı göstərin. 1.8 hansı aralıqdadır bunlardan? Təbii ki, D variantında. Eləcə də 16 da bunu kimi yazım istəyirsiniz. Yaxşı başa düşəsiniz deyəm. 32-ni yazaram 2 üstü 5 kimi. 2-ləri ataram. 6x bölü 7 əgər 5-dirsə, 6x edər mənfi 2. X də bərabərdir. Demə mənfi 2 bölü 6. O deyilir mənfi 3-də 1. İndi mənfi 3-də 1 də olacaq Y variantına uyğun. Sonra baxaq 17-ci suala. Deyir ki, 3 üstü x 5-ə bərabərdirsə, bəs bu tənliyi həll edeyim. Baş ola, 3 üstü x 5-dirsə, mən tənliyin sol və sağ tərəfini 3 əsasdan loqarifmləyirəm. Yəni, yazıram loqarifm 3 əsasdan 3 üstü x bərabərdir loqarifm 3 əsasdan 5-ə. Burada yadda saxlayın ki, eyni əsasdan bura olanda, argumentin əsası eyni olanda bu hissə gedə bilir. Yəni, qalır x bərabərdir loqarifm 3 əsasdan 5. Yəni, uşaqlar bunu bilin ki, belə bir düsturumuz var da. Bu şəkildə olanda x keçir qabağa, olur loqarifm a əsasdan a. A əsasdan a elə 1 verir mənə. Çünki istənilən ədədin bir üstlü qüvvəti özünə bərabərdir. Bu a, a üstü 1 deməkdir. Bu getdi, qalır x. Gördünüz nə əldə eləmiş oldum? Yəni bu gedir də. X elə x-ə bərabər oldu. 18-də həmçinin a variantı olacaq. Həm də qısacası da belə başa düşən ki, burada 2 üst x, yəni burada 2 aşağıda da, burada da loqarifmanın həmişə əsasında olur 2, yəni aşağı hissəsində. Məntiqi olaraq elə yadınızda saxlayın tez eləmək üçün. Keçirik 19-a. Deməli, belə bir sual verilib bizə. Deyir, kök hansı intervallara daxildir? Asan test tipidir, yenə dediyimiz kimi. Sağ tərəfi vurarıq. Altını 3-ə vuracam, 18. Loqarifm 5-ləri ataram, x bərabər 18. 18 indi bu aralıqlardan hansına daxildir? B variantına. Aydındır. Oldu belə. 20 də eyni tiplidir. Keçirəm 21-ə. Demək 21 haradadır? Buradadır. Bu 7-də 3-dür. Qüvvətində x. Mən 9-da 49-u yazaram. 3-də 7-nin kvadratı kimi. Baxın uşaqlar, bu 7-də 3-dür. Amma bu 3-də 7-dir. Ona görə mən bunu 7-də 3 əsasına gətirmək üçün yerini dəyişirəmsə, bunu 2-ni eləyirəm mənfi 2. Onda 7-də 3-lər gedir. X-in də mənfi 2-yə bərabər olduğunu görürük. Olur A variantı. Sonra baxaq 23-cü sualə uşaqlar. Deyir, bu tənliyi həll edin. Yenə də asandır. Yazaram 2 üstü 2 çıx 3x bərabər 37-i yazaram. 2 üstü 5 kimi 2-ləri ataram. Mənfi 3x bərabərdir. 2 bu yana keçəndə çıxılır 5-dən. 5 çıx 2. Mənfi 3x əgər 3-dürsə, x eləyər, mənfi 1. Doğru cavab oldu B variantı. Sonra baxaq 25-ci suala. Bu LC 10 əsasdan deməkdir. LC x bərabərdirsə, əgər mənfi 2-də 1-ə, yazıram x bərabər, bax bu 10-dur da, bu mənfi 2-də 1 gəlir onun qüvvətinə, olur 10 üstü mənfi 2-də 1. Aydındır mı? Bu mənfiyə görə bu 1 bölək, məxrəcdə yaz deyir bunu. Biz də yazdıq. Bir də 2-də 1 əslində nə deməkdir? Bax, A üstü 2-də 1, kök hətta A deməkdir, uşaqlar. Bu da olur 1 bölək, kök hətta 10. Oldu belə. Bəzən bunu irrasionaldan azad eləyir, belə də yaza bilir. Hər tərəf, yəni sürət və məxrəcə kök hətta 10-a vurur. Bəzən də belə saxlayır. Baxıq görək, hansını saxlayıb.
Aha, belə Y variantı şəklində saxlayıb. Deməli oldu belə. Sonra baxaq 27-ci suala. Hər test nümunəsindən birini izah edirəm ki, o birisini özünüz baxıb yazarsınız uşaqlar. 5x çıx 1 bərabərdir. Bu 6 keçir kökətli 3-cü dərəcədən 2-nin qüvvətinə. Olur bu şəkildə. 5x çıx 1 bərabərdir nəyə? Bu 6 ilə 3 ixtisar gedir, qalır 2. Yəni kökətdə 2 artıq ləğv olur. 2-nin qüvvəti nə edir? 4. 5x bərabərdir 4 bölü 1. 5x bərabərdir 5. X də bərabər olur neçəyə? 1-ə. Sonra baxaq 28-ə. Bu fərqli sual tipidir. 3x kvadratı beraber 81. Düzdür mü? 81. Necə yazarım uşaqlar? Deməli, plus minus 3'ün üstü 4 kimi. Düzdür mü? Həmçinin. Burada artıq görürsək ki, bizə 3 əsasdan verib. Yəni, mənfi lazım deyil daha. Ona görə elə birbaşa yazıram. 3x, 3 üstü x kvadratı bərabərdir. 3 üstü 4 kimi. 3-lər gedir. X kvadratı 4-dürsə, x olur burada plus minus 2. Yəni, baxaq görə ödüyür mü? Aha, 2 də ödüyür. Mənfi 2 də ödüyür uşaqlar. Ona görə də bunların cəmi olacaq. Deməli, 0 olur. D variantı. Sonra baxıram 29-cu testdə. Deməli, görürəm ki, qüvvətlər eynidir. Onda mən bu əsasları bir mötərizədə yaza bilərəm. Daha yazıram içəridə. Hər ikisini mötərizənin içində daxil edirəm. Şurala belə yazıram. 64-də 27. Düzdür mü? İndi mən burada ixtisar eləsəm. Alaram 3-də 4 üstü x bərabərdir. Bu da 4-də 3-ün nəyidir? Kubudur da. Amma bizə lazımdır 3-də 4. Ona görə... Mən bu səfər bunu yazıram 3-də 4 üstü, mənfi 3 kimi. 3-də 4-lər gedir, x-in ilə mənfi 3-ə bərabər olduğunu görürəm. Elə. Sonra yazaq 31-i. Demək 31-də bunu sadələşdirək. 6 üstü x-i necə açaram mən? 2 üstü x, bur 3 üstü x kimi. Düzdür mü? Bu da 3 üstü mənfi x-dir. Bur 2 üstü 2x, bur 2 üstü 1. Bərabər 2 üstü 2x, bur 2 üstü mənfi 1. Düzdür mü? Bunu belə yazdıqdan sonra, bax, bu əslində 1 bölü 3 üstü x-dir da. Bu 3 üstü x-dən bu neyin yazar? İxtisar gedəcək da, düzdür mü? Ona görə bunlar bir-birinə getdi. Eləcə də hər iki tərəfdə eyni vurğu olanda bunlar da ixtisar eləmək olar. Nə aldım? 2 üstü x vur 2 üstü 1, bərabər 2 üstü mənfi 1-ə. Düzdür mü? Bunları təzdən bunun üstündə qruplaşdırsam, belə yazsam, ikiləri atsam, x plus 1-in mənfi 1-ə bərabər olduğundan, Taparam ki, x də mənfi 2-yə bərabər imiş. Demək, 30-cu sualda doğru cavab oldu A variantı. Daha doğrusu, 31-ci sualda mənfi 2 Y variantıdır. Uşaqlar, sualın nömrəsinə səhv baxıram. Mənfi 2 bunun həllində gedib burada axtarım. Sonra 33-cü suala baxaq. Bu üçüncü kök hatta üçdür. Yazarım 3 üstü 2-də bir şəklində. Bur 3 üstü 2x. 9-u da yazarım 3-ün kvadratı kimi. Düzdür mü? Təzədən mən bunları qruplaşdırsam, yəni eyni əsas olanda qüvvət üstləri toplanır axı. Yazıram bu şəkildə. Bilirsiniz də onu A üstü n vur A üstü n. Bərabər nəyə? A üstü n plus n-ə. Bunu yəqin ki, hamımız bilirik. Bərabər. Biz də dedik ki, məxrəcdə olanı mənfi kimi, yəni qüvvət şəklində yazarım. Üstlər getsən. 2-də 1 plus 2x bərabərdir mənfi 2-yə. 2x bərabərdir mənfi 2 çıxılsın 2-də 1. Yəni, onu 0,5 ilə yazmaya daha məqsədə uyğundur. Nəyə görə? Onluq kəsiri uşaqlar daha yaxşı qavrır bölüb eləyəndə. Nəinki adi kəsiri biraz uzanan kimi qorxurlar, gözləri qorxur. Ya səhv eləmiş olurlar A variantı. Demək, bu neçənci sual idi? Deyəsən, 33 idi. 33, bəli, doğru cavab olur. Düz baxıram da, yəqin ki, A variantı. 35-ə baxaq.
800 üstü x'leri gruplaşdırsaq, yəni bax bunu ayrı-ayrı yazsam, 800 üstü x vur 8 çıxılsın 5 vur 8 üstü x bərabər 24. Bu elə bir 8 dənə deyil, bu 5 dənə. Onda bundan çıxanda 3 dənə qalır. Yox, əgər çalışırsınızsa, mütərzə xaricinə çıxardım, belə yazın bir dəfə, sonra bunu yazın da. Aha, 24 dənə də bu dərəcə getdi. Oldu 800 x bərabər 8, x də oldu 1. Aydın mı? Mən isə deyirəm ki, da bunu bir də belə yazmaya gerek yoxdur. Bu 8 dənə də eyni şeydən, bu da 5 dənə. Olur 3 vura 800 x bərabər 24, 800 x, 800 x də bərabər 1. Daha tez qutarsın da, yəni bir də bunu 2 zətir artıq yazdım. Belə. Sonra baxaq növbəti suala. 36-cı suala. Və görürük, elgi çıxmaqda. Çıxmaq bölmək deməkdir. Məsələn, ləqəm A əsasdan M-lə, ləqəm A əsasdan N-i çıxanda, bu ləqəfman A əsasdan M böl N-dir. Yaxşı mı? Bunu yadınızda saxlayın. İndi bu suala tətbiq eləsəm, LC deyib, bunları böləcəm. Yəni, birincini surətdə yazıram, ikincini məxrəcdə. Bu 10 əsasdandır. Bunu niyə görə yazıram? Yəni, 10 üstü 0 yaza bilərsiniz. Bunu yazacaq, həll eləcək o heç, o söz yerində. Bir də bilin ki, argument hər ikisində 0-dan böyük olmalıdır. Yəni, bunu ayrılıqda yazın ki, 3x minus 7 böyüdür 0-dan. Məsəl üçün, x böyüdür 3-də 7-dən. Eləcə də burada 3x kvadratı minus 7 böyüdür 0-dan. 3x kvadratı böyüdü 7-dən, nəsə x kvadratı böyüdü 3-də 7-dən. Bunu həll eləyin. Ya da ki, aldığınız cavabları gətirib qoyarsa argumentdə görün, onu yəni 0-dan böyük eləyən mənaya gəlib çıxırsa köçdür, amma 0-dan balacadırsa və yaxud 0-dirsə, deməli, həmin halda köç deyil. İndi həll eləyək bunu. 10 üstü 0 verir mənə 1-i, düzdür mü? İndi surət və məxrəzin nisbəti 1-ə bərabərsə, demək olar bir-birinə bərabərdir də. Çarpaz vursam da eyni şey almış oluram. 7-lər 7. 3x kvadratı bərabər 3x. Bu tənli həll etsəm, belə deyək də, 3x kvadratı çıx, 3x bərabər 0. Bunu qarışdırmayaq. 3x-i çıxartdım, mötərizə xaricinə qaldı. X çıx, 1 bərabər 0. X bir dəfə 0 olur, bir dəfə 1 olur. Şuralar. İndi gəlin gedək, baxaq, görək burada mənası var mı? Aha, 0 qoyanda mənası yoxdur, çünki 0-dan 7 çıxanda eləyir, mənfi 7 eləcə də burada. 1 qoyanda da həmsinin 1 çıx 7 eləyir, 1 qoyanda eləyir mənfi 4, burada da həmsinin mənfi 4 olmadı. Deməli, bunun həllər çoxluğu nədir? Boş çoxluq, həlli yoxdur. 37 də eyni tiplidir, keçirəm 38-ə. Baxıram ki, hamısı 3-ün qüvvətləri şəklinə gələ bilən ədədlərdir. Ona görə bəri başdan 27-də yazıram 3-ün kubu kimi. Bu olur 3 üstü 2-də 1, qüvvətində x, bərabərdir. 9 yazıram 3-ün kvadratı şəklində, qüvvətində köçürürəm olduğu kimi. Buna deyirlər hazırlıq işləri, yəni hər hansısa bir test eləməmişdən qabaq. Ona girişmək üçün bir metod seçirəm də, özüm üçün ki, görüm səliqəyə salsam nə görərəm burada. Bunları 3 əsasdan gətirsəm, bilirik ki, bölmə çıxmadı da qüvvət üstləri çıxılacaq. Buradan çıxsam, bu 2-də 1 x-dir də, düzdür mü? 2-də 1 x bərabərdir. Bunu vurub açsam, 6 x çıx 4. Vurmada da toplama prinsipi de olur belə. 3-lər geçsəm, mən yenə bu adi kəsirləri 10-luq kəsirə çevirəm, əziz uşaqlar. Bu olur 0-10-da 5 x bərabərdir. 6 x çıx 4, üstəcə 0-10-da 5. X-lər bir tərəfə, ədədlər bir tərəfə daşısam, mənfi 0-10-da 5 x çıxırsın 6 x bərabərdir. Bundan bunu çıxanda mənfi 3-10-da 5 çıx 3. Hesablayanda hər ikisi mənfidir, yəni toplayıb qabağa mənfi qoyuram. Bu da eyni şey olur. X də bərabər olur 1-ə. Belə düşünürlər. Oldu 1. Aha, doğru cavab 38-ci sualda D variantı. Sonra baxıram 39-cu suala. Bu da səliqəli hala gətirilməli sualdır. Yoxsa asandır. Buranı köçürdürəm. Yəni argumenti. Bərabərdir 5 üstü 1-ə. Yəni bu 1 gəlir 5-in qüvvətinə. Düzdür mü? Öyle 5 deməkdir daha. Azalan çıxılan fərq. Çıxılan necə tapıram? Logaritma 5 əsasdan 3x plus 2 bərabərdir 6 çıx 5. Düzdür mü? Təzədən bunu həll edirəm, əziz uşaqlar. Bərabərdir 1. İndi argumenti yenə köçürdürəm. Bu da olur 5 üstü 1. Yəni elə 5 deməkdir da. 3x bərabərdir 5-dən 2 çıxıram 3. X də bərabər olur 1-ə. Belə.
Demek doğru cevap oldu. B variantı. Baxın, istəyirsiniz tam qavramaydan ötərin. Sonra 40 da eyni tipdir. Keçirəm 41-ə. Birinci misalımıza baxırıq ki, nə şəkildədir. Bak, bu qüvvətlər vurulur. 9 vur olur 3x-də 1. Nə belə bir şey. 2-lər getdi. Qalır 3x bərabər. Bunu da ixtisar eləsə, burada 3 qalır. Məxrəcdə də x olur belə. Çarpaz vursam, 3x kvadratı 3-ə bərabərdir. X kvadratı bərabərdir 1. X gəlir plus minus 1. Aha, oldu. Doğru cevap 41-ci sualda D variantı. Elə. 43-ə baxaq. 42 də eyni tip dedim. Uşaqlar, baxın, misalda əgər 3 üstü x də varsa, 3 üstü 2 x də bilin ki, həmişə orada 3 üstü x bərabər bir t əvəzləməsi aparacaqsınız. Orada da 3 üstü 2 x də olacaq avtomatik t-nin kvadratı. Aydındır mı? Bu yadınızda qalsın. Demek bunu sadeleştirsem 3 üstü 2x vur 3 üstü 1 sıxılsın 10 üstü 3 üstü x üstüce 3 beraber 0. Ben buna t deyirəmse bu olur t'nin kvadratı. Bu da 3'e vurulanda olur 3t kvadratı. Sıx 10t üstüce 3 beraber 0. Diskriminant əll eləsəm 100 sıxılsın t kvadratı 4 asıydı. 3 vur 3 vur 4 elir 36 elir 64 t1'i tapanda bunun əksisi 10 üstəcə kök atdı 64 bölü 2 vura 18 bölü 6 ilə də 3 T2-ni də tapanda çıxması olur 10 18 bölü 6 deməli o 6-da 2 eləyir o da ixtisar etsə 3-də 1 aha biz T-yə nə demişdik 3 üstü x demişdik də düzdür mü 3 üstü x bir dəfə 3 aldıq onda x eləyib 1 Bir dəfə də 3 üstü x-i 3-də 1 aldıq. X deyilir, mənfi 1. Deməli, aldım mən 1 ilə mənfi 1. Gəl görək nə deyirdi? Kökləri cəmini tap. Kökləri cəmində olacaq 0. Yəni 43-cü sualdan doğru cavab oldu. C variantı. Və baxaq 45-ə. 44-də eyni tipli döz biz yazarsınız. Və bu 5-də 1-dir, amma bu 5-dir. Hə? Mən hamısını həll eləməyə çalışırım. Bir şey yadda saxlayın ki, bu A üstü logarifma A əsasdan B, elə B-yə bərabər. Yəni, bu, burada A-lar gedir. Xüsusi düsturdu. İndi bu 5-də 1-dir. Bu 5-dir. Ya mən bunun hər şeyini 5-də 1-ə gətirəcəm, ya da 5-ə gətirəcəm. Gəlin, rahat olsun deyə 5-ə gətirəyim. Bu 5 üstü mənfi 1-dir. Hə? Bəli. Bu olur... Bir də yazdım, səliqəsiz oldu, çaşdım. Bu 5 üstü mənfi 1-dir. Birbaşa yazdım. Bu mənfi 1 keçir 3-də 1-in qüvvətinə. Yaxşı mı? Bu olur 5 üstü logarifma. 5 əsasdan 3-də 1 üstü mənfi 1. Yəni, belə şey də gördünüz. 5 üstü mənfi 1-dir. Birbaşa bu mənfi 1-i aparın 3-də 1-in qüvvətinə. Əssalam. Bu 5 ilə 5 nə idi? Getdi. Qaldı 3-də 1 üstü mənfi 1. Bu 3-də 1 üstü mənfi 1-də elə 1-də üstü deyilmi? Yəni o da 3 deyilmi? 3-dür. Yəni sol tərəf oldu 3. Yazıram 3 bərabərdir. Logarifm 2 əsasdan 4 çıx x. Yaxşı olar ki 3-ü həmişə sağ tərəfdə yazın ki görə biləsiniz incəlikləri. Onda arqument bərabərdir 2 üstü 3. Bu da 8. 4 çıx x 8 isə x deyilir mənfi 4 üstü. Belə. Sonra baxıram 46-ya. 3 üstü logarifma 9 yazarım 3'ün kvadratı kimi 4 yazarım 2'nin kvadratı kimi bərabər deyim. Bu 2'lə neyin yer? Gedər. Oldu 3 üstü logarifma 3 əsasdan 2. Və bu 3'dən 3'də neyin edir? Getdi. Qaldı nə? 2. Yəni sol tərəf 2'dir. Yenə yazıram logarifma 5 əsasdan 3 bölü 2x bərabər 2. 3 bölü 2x bərabər 5'in kvadratı. X də bərabər oldu 11'ə. Belə. Sonra yazar 48-i. Bunları hər birini ayrı-ayrı xırdalasam. Bu şəkildə yazmaq olur dəz uşaqlar. Hamısında 7x var. 7x-i çıxarsam mötərizə xaricinə.
7 kvadratı 7 üstü 1 burada işte yoksa 1 kalır. 700x bu 49, bu da 1 50 vurur 57. Bu 57'nin ixtiyar yerinde burada 1 kalır. 700x beraber 49'da 1. Bu da hele 7'nin kvadratında 1'dir. Bu da hele 700 üstü mənfici değil mi? Belədir. X de olur mənfici. Demek doğru cevap oldu 48. sualda B variantı. Bu şekilde. Sonra baxaq 49'a. Ya 50'ye fark eləmir. 49'a baxaq. Demek x üstü logaritm x əsasından 1 çıx x'in kvadratı bərabərdir 16'ya. Biz dedik ki bu x x'lər gedir. Özü bir şartdan ki yadda saxlayın ki bu əsas həmişə 0'dan böyüdür və fərqlidir 1'dan. Qəbul olunubdur. Argumentdə 0'dan böyüdür. Yəni burada x fərqlidir onsuz da 1'dan. Çünki 1 olanda 0 olur. 1 ola bilməz. 1'dan bu 0. Yəni bu 1 olanda bura 0 olur da. Amma qalan hallarda onsuz da bu kvadrat mötərizə 0'dan böyük olacaq. Həll elədik. 1 çıxılsın x'in kvadratı bərabərdir 16'ya. Bu da elə bir ki, plus minus 4'ün kvadratından da kvadratlar geçsə, 1 çıx x bərabərdir plus minus 4'ə. Yəni bir dəfə 1 çıx x'i 4'ə bərabər edirəm, bir dəfə də mənfi 4'ə. X burada edir 5, burada da edir mənfi 3. Aha. İndi sizcə hansı ola bilməz? Mənfi 3 ola bilməz daha. Çünki dedik ki, əsas mənfi 3 ola bilməz. Ona görə cavab olur 5. Sonra baxalım 51'e. Bax bu 9'u mən yazaram 3'ün kvadratı kimi. Bunu da yaza bilərəm mi? 3 üstü 2'də 3'də 2. Yaza bilərəm. Bilirik də bunu. Deməli n-ci dərəcədən a üstü m. A üstü m bölü n-dir. Bu kök 6 xassəsinə aiddir. Yəni bunu belə bilməlisiniz. 3 sənə nə də getdi? X plus 1 bərabər 3'də 2. X də bərabərdir 3'də 2 çıx 1 o deyilir. 3'də 2 çıx 3'də 3 deyilir. Mənfi 3'də 1. Bu şəkildə. Sonra baxıram 53-cü suala. Hamısını 7'ye getirsəm. Bu bildik də bunu buna bölürük. İçərini şu anda 3x plus 6'ını böləcəm 3'ə. Bunu bu şəkildə kəsr üstü qüvvə şəklində belə yazırlar. 7'nin qüvvəti bölünsün. Neçənci dərəcədən kök altındasa ona. Bərabərdir. Bu da 7 üstü 2'de 1'dir. Oldu bu şekilde. 7. Hamızdan 3'e bölsem. 3x 3'e bölende kalır 2x. 6'ın 3'e bölende 2. Bərabərdir. Bunda bölende kuvvetler çıxılır da. Elə bir 7 üstü 1 çıx 2'de 1 yazılır. O da 7 üstü 2'de 1'dir. Belə yazdım. 7'ler getdi. X plus 2 eğer 2'de 1'dirsə. X de bərabərdir. Bu 0 onda 5 deməkdir. 0 onda 5'den de 2 çıxırsan kalır. Mənfi 1 onda 5. Oldu belə. Mənfi 1 onda 5 kimi yazmıyorlar, kəsir kimi yazıyorlar. O da hele mənfi 2'de üstünde. Yəni bunu çevirmeye ihtiyacı yoxdur. Bəzən kəsir kimi saxlayırlar. Olu 2'de 1 çıx 2. Bu da 2'de 1 çıx 2'de 4'dür da. O deyilir mənfi 2'de 3. Yəni 2'ni məxrəc 2 olan şəklində yazanda 2'de 4 yazırsınız. Sonra baxaq 54-cü suala. Bu da onlandı. Yazıram 55'i. Ha, bu 3 gelir karşıya. Böyle bir düstur var da şuralar. A üstü B üstü P. Ve bu P getir qabağa. Olur P logaritm A əsasından B. Bu düstura əsasən 3 gelicek qabağa. Olur 2 vurak 3 logaritm A 3 əsasından X. 20 yine gelir qabağa. 20 vurak logaritm A 3 əsasından X beraber 52. Bu 6 dənə deməkdir də. 6 dənə bu da 20 dənə oldu. 26 dənə logaritm 3 əsasından x 52 desə sadəcəsi 2 qalır. Logaritm 3 əsasından x 2-yə bərabər olarsa x deyil 3 üstü 2, yəni 9. Oldu bu şəkildə. C variantı. Sonra baxıram 53-ə. Bunları bir kökün altına salıb vursam olar bu şəkildə. Bu da 6 üstü 1 vur 6 üstü 5-də 1-dir. Ama ben görürüm ki, bu 6'ını verəcəkdi. Ona görə bunu da 6'ya getirmeye çalışıyorum hələ ki. 3 dəfə 2, 6 eləyirdim. Olur 6 üstü x bərabərdir. Bunu da qüvvətlərini topluyorum. Bu şəkildə yazıram. Burada 2 var da görünmür. Yani görsəm, yəni de ikinci dərəcədən deməkdir. Bunu buna bölürəm. X bölü 2 bərabərdir 6 üstü 1 tam 5'de. 6'lar getdi. X bölü 2 bərabərdir 5'de 6'ya.
Çarpaz vursam 5x 12'dir. X deyilir 5'de 12. Yani 2 tam 10'da 4. Bu şekilde olur A variantı. Yəqin ki, başa düşürsünüz. Ümid eləyək. Uşaqlar. 59. Aha. Görürüm ki, bu eynidir. Bunları ata bilərəm. Qalır x kvar üstə gəl 4, bərabər də 4x. Sola keçirsəm, bu da x minus 2-nin mötərizə kvarat. Düzdür mü? Bunun da kvaratı 0-a bərabər olması için özünün 0 olması gerekir. X olur, oradan 2. Doğru cevab 59-cu sualda B variantı. Sonra baxıram 61-ci sualda. Bu da asan tuşalar. Deməli, logaritma 2 əsasdan x plus 1 deyir. 4-də bərabərsə x hansı aralığa daxildir. X plus 1 bərabər 2 üstü 4. Elir 16. X də var 15. 15 hansılara daxildir B variantına. Sonra keçirəm 62-də eynidir yazmıram. 63-ə. Demek 63'de görürüm ki LC'de var. LC'nin kvadratı da belə də dediği ki T əvəzləməsi aparıq. Onda LC kvadratı X olur. T'nin kvadratı uşaqlar. T kvadratı çıx 5'dir. Üstə gələk 6 0'dırsa. Bunun köklərini bir etmə bilirik. 2, 2 ilə 3'dür da. Vuranda 6 eləsin toplayanda 5. Onda LC X bərabərsə 2'ye X olur. 10 üstü 2, 100. Bir dəfə də LC X bərabər 3'e X olur. 10 üstü 3. O deyilir 1000. Minlən də 100'ün içine B variantı şəklində saxlayıblar. Bəzən hasilin filan da soruşur. Ona görə elə bildim yenə vurmaq lazımdır. Vurmadı. 65'ə baxaq. 5'də 3'dür. Bu 3'də 5. Ona görə mən bunu 5'də 3 yazıram. Üstünü mənfiyə vururam. 5'də 3'ləri atıram. Olur bu şəkildə bir tənlik. İkisləri sol tərəfə daşıyıram. Bu tərəfə keçəndə toplanır. Bu da mənə gələndə olur mənfi 1 üstə 7, yəni 6 da. X də bərabərdir 6-nı böləm 9-a. Bu da ixtisar gedir 3-ə, qalır 3-də 2. Belə. Oldu Y variantı. Və baxıram 65-ci suala. Daha doğrusu 67-yə. Deməli uşaqlar, burada çıxmadsa bölürəm. Sol tərəf qalır yerində. İçidə 1 böl x. Düzdür mü? LC-ləri atıram. X-ə böləndə belə olur da x-də 1. Yəni 2-də 1 plus x bərabərdir 2x-də 1. Düzdür mü? Hamısını 2x-ə vursam. Yəni bu 2x-dən azad eləmək üçün hər tərəfi 2x-ə vururam. 2x-lər getdi. 2-lər getdi. Burada qaldı x üstə 2x kvadratı bərabər 1-ə. Düzdür mü? Yəqin ki, düzdür. İndi bunu davam eləsək. Olur 2x kvadratı plus x çıx 1 bərabər 0. Diskriminantla kökünü tapmaya çalışaq. 1 üstə 8 eləyir 9. Mənfi 1 plus 100 böl 4. Eləyir 4-də 2. Yəni 2-də 1. Bir dəfə də mənfi 1 çıx 3 böl 4. O da eləyir mənfi 1. 2-də 1 ilə mənfi 1. Deməli, 2-də 1 ilə mənfi 1. Biz də bilirik ki, arqument nə olmalıdır? Sıfırdan böyümək. Məsəl üçün, burada mənfi 1-i qoysaq, x-in yerinə. Onun mənası olmayacaq. Elə burada da 2-də 1-dən 1 çıxsaq, mənfi 2-də 1 ilə də arqument sıfırdan böyü olmalıdır. Ona görə, mənfi 1 cavabı gedir, qalır 2-də 1. Yəni, o kənar köçdür. Cavab 0-10-da 5-də 67-ci sualdan. Deməli, doğru cavab B. Keçək 69-a. Yenə argument bərabər. Əsas üstü sağ tərəfçi ifadə. X kvadratın üstündə 1 elə özü deməkdir də. X kvadratı. X də burada nə ola bilər? Plus, minus, 6. Hər ikisi ola bilər. Çünki kvadrat 10-sa müsbət eləyəcək də. Çaşdırmaq üçün verib ki, məsəl üçün kimsə geçsin 6-ını götürsün. Amma onlar hər ikisi. Sıra baxaq 71-ə. Demək deyir ki, 7 üstü bu funksiya tənliyinin köklərinin cəmini tapın. Aha.
7 üstünə 1 eləyə, təbii ki də 0. Yəni qüvvəti 0-a bərabər eləyə düşərlər. Hasilin 0-a bərabər olması üçün də vuruqları tək-tək 0-a bərabər eləyir ki, heç olmasa bir vuruq 0 olmalıdır falan. İndi biz də bilmirik minə hansıdır. Ona görə hər ikisini tapırıq. 4 və 2. Bunları da cəmi eləyəcəm. 6. Doğru cavab 71-dən Y variantı. Sonra baxaq 73-ə. Görürəm ki, bu LC-lərdir. Bunun iki cür var həlli. Yəni, bir vaxt dərəcən aşağı salmağı, indi oynan eləyək, sonra o birisini də eləyər ki, sizdə şübhə yaranmasın. Bax, bu 4-ü mən nə yazaram? LC-2-nin kvadratı kimi. Bu iki gələr qabağa, onlar 2 LC-2. LC-2-lər getdi. Bunları bərabərləşdirəcəm. LC-lər də getdi. Belə ixtisar yenə deyirəm, mümkün deyil. Biz sadəcə fikirləşirik ki, loqarifma bir-birinə bərabərdirsə, deməli onların arqumentləri bərabər imiş ki, bərabər olublar da. O da olur mənfi 3. Deyir, mənfi 3 bunların hansına daxildir? Deməli 73-də doğru cavab olur, D variantı. Məsəl üçün deyirsiniz ki, o birisi necə idi? Çox şey götürür, oradan kvadrata yüksəldir, yəni. Burada götürülür 2-ni yazdılar. X üstəcək 5-in kvadratı kimi. Bunu da yazdılar belə. Necələr gedir. X plus 5-in kvadratını 4-ə bərabər edirlər. Bunu plus minus 2-yə bərabər edirlər. Deyirlər ki, bir dəfə X plus 5 bərabər 2-yə, X olur mənfi 3. Bir dəfə də X plus 5 bərabərdir mənfi 2-yə, X edir mənfi 7. Amma mənfi 7 köç deyil, kənar köç. Niyə? Mənfi 7-ni bura qoyanda yerinə atab X-in yerinə qoyanda mənfi 7-dir. Olur, mənfi 7 plus 5, eləyir mənfi 2. Loqarifma argumenti 0-dan böyük olmalıdır. Ona görə 7 ödəmir, qalır mənfi 3. Yəni, hər iki halda doğru cavab mənfi 3-dür, yəni D variantı. 74-də 73 tiplidir. Gətirəm 75-ə. Yəni, argument, yəni 3 bərabərdir. Əsas üstü sağdakı ifadə. 2-də 1 nə deməkdir? Kök 6. Yəni, yazıram 3 bərabərdir, kök 6-da 5 çıx x. Hər tərəfi kvadratı yüksətsəm, anlar belə. X-i də buradan tapın. X sola keçəndə 9 da sağa keçirdə. 5 çıx 9-u deyər, mənfi 4. Əssalam. Olur 75 A variantı. Sonra baxıram 77 yazış olan. Demək, loqarifma 2 əsasdan toplamaqdırsa vuracaq. Loqarifma 2 əsasdan X plus 14 vurulsun. X plus 2 bərabər də 6-ya. Buradan götürürəm olduğu kimi. Bərabər 2 üstü 6. Bu da 64-dür da. Vurub açsam. Bunlar həmişə 1 vurursunuz. Elə belə x kvadrat üstəcə 16x plus 28. Bərabər 64-də. Aha. Deməli, burada da baxıq görək təmliyin deyir köklərini tapın. İnşallah səhv eləməmişəm. Neçəncə sual idi bu? Deməli, 14 kökünü tapın. Aha. Mənfi 36 verən, elə bil ki, vuranda mənfi 36 versin, toplayanda isə mənfi 16. Kökü var da uşaqlar. Mənfi 18-dən 2. Ödür həqiqətən də hər ikisini. Mənfi 18-dən 2. Cəmi mənfi 16 eləyir, hasılı mənfi 36. Və burada mənfi 18 kənar kök olacaq. Nəyə görə? Çünki mənfi 18-də bura qoyanda argumenti 0-dan kiçik qiymətə salır. Buna görə o getdi, qalır 2. Demək, doğru cavab B variantı 77-də. İndi baxar 79-a. Diqqətlə baxırıq ki, bunlar hamısı üçün qüvvətləridir. Ona görə səliqəyə salıram birinci. 9-u necə yazaram? Üçün kvadratı kimi. 27-ni də yazaram. Üçün kubu kimi, düzdür mü? Bərabər 11. Bunlar hamısı qarşıya kəsir kimi keçir. Yəni, bu belə bir qaydamız var ki, loqarifma A üstü, məsəl üçün, M və B olur 1 bölə M də loqarifma A əsasdan B. Onu yadınızda saxlayın. Yəni, bu qüvvət məxrəcdər kimi keçir. İndi olacaq, birinci tərəf olduğu kimi qalır. Bu olur 2-də 1 kimi. Loqarifma 3 əsasdan X. Bu da olacaq, nə? 3-də 1 kimi. Bərabər 11. Loqarifma 3 əsasdan x-i çıxartıram mötərizə xaricində. 1 plus 2-də 1 plus 3-də 1. Bərabərdir 11-ə. Düzdür mü? İndi bunları ortaq məhrəzə gətirsəm,
Deməli, mən burada çalışmayacağım. Bu bir. Bunu hesablayalım uşaqlar. Olur belə. Logaritma 3 əsasdan x vurulsun. Bunlara ortak məhrəz 6'dır. Məhrəzinə 1 koysam 6 dəfə, 3 dəfə, 2 dəfə. 6, 3 içini toplasam elə verir mənə 11'i. Düzdür mü? Buradan logaritma 3 əsasdan x'i tapsam 11'i vururam. 11'də 6'ya. Yəni, əslində bunu buna bölürəm. Böləndə də tərsinə vurursan, axı olur belə. Logaritma 3 əsasdan x bərabərdir 6'ya. X deyilir 3 üstü 6. Bu da deyəsən 729 eləməlidir. Gelişat aydındır yəqin ki. Deməli, oldu belə. C variantı. Sonra baxaq 80-ə. Görürsünüz, bu logaritm 2 əsasən x-i kök at da, bu da a-dır. Deməli, buna mən bir t əvəzləməsi eləsəm, bu olur t-nin kvadratı. Yəni, uşaqlar, bax, nə demişsinizsə t-ni, onu bir yerdə qeyd edin, sonra yadınızdan çıxır. Tapandan sonra birbaşa cavab da yazırsınız, o da səhv olur. Bu t-dirsə, bu birisi ifadə olur, həmin o t-nin kvadratı, düzdür mü? Bu da olacaq, nə verir mənə? Yazıram, t plus 2 bərabərdir t kvadratı. T kvadratı çıx, t çıx 2 bərabərdir 0. Bunun kökləri mənfi 1 və 2-dir. İndi mən nəyə demişəm bu logaritm kök altına? İndi yazıram. Logaritma 2 əsasdan x kök altında bərabərsə mənfi 1-ə. Bu mənası yoxdur. Çünki kök altında mənfi 1 çıxmaz. Demək bu birisini deyirəm. Logaritma 2 əsasdan x bərabər 2-yə. Logaritma 2 əsasdan x bərabər 4-ə. X də bərabər 2 üstü 4. O da eləyir 16. Deməli, doğru cavab olacaq 80-ci sualda B variantı. Baxaq 81-ə. 81 de eynidir, 82. 82 de az önce 79 tipliydi, onu düz yazarsınız. Keçirik 83. Aha. De biraz uzun görsənir, herhalde. Ona göre, neyini bilirik. Ama bu 3 üstü 1 çıx x'dir, bu 3 üstü x çıx 1. Bunu kaldıraq yuxarı. Olur 8 vuray 3 üstü x çıx 1. Üstə gəl 3 vuray. Daha doğrusu 3 üstü x çıx 1. Düz elədim de inşallah. Bak, bu yuxarı çıxanda elə bir ki bilirsiniz da a da 1 elir a üstü mənfi 1. Ona görə bu x 1 çıx x'i mənfi vuranda x çıx 1 kaldı da şuralar. Bərabərdir. 4, elə bunu sadələşdirəm. Bu 8-də nədir? Bu 1 dənə. Olur 9 dənə. Aydın olur. Bu 9'u da yazaram 3'ün kvadratı kimi. 4. dərəcədən 3 bunlar da toplayanda olur 1 plus x. Yəni 2'dən 1 çıxırsan olur 1'də. Düzdür mü? Bərabərdir 3-cü dərəcə 4-cü dərəcədən 3. Aha. Bu 4'dən nə nədir? Getdi. Aldıq ki 3 üstü 1 plus x ilə bərabərdir 3-ə. Onda 1 plus x bərabərdir 1-ə, x də bərabərdir 0-ə. 83-cü sualda demək doğru cavab oldu. A variantı. Bu daha qısa oldu. Keçən dəfə şarjlarımı biraz daha uzun variantda izah eləmişdim. Oldu belə. 84-də eynidir. Keçirəm 85-ə. Bax, uşaqlar, diqqətli olun. Belə bir düsturumuz var ki, logaritma A əsasdan B vurulsun, logaritma B əsasdan C. Məsələn, burada B-lər gedir. Olur logaritma A əsasdan C. Başa düşdünüz mü? Elə ola bilər ki, bu sonsuz olaraq 4-5 dənə də ola bilər. Məsələn, 3 dənə içində yazıram. Bilin ki, belə bir düstur mövcuddur. Ürəklə hərəkət edin. Məsələn, burada bir K olsun. Bax, burada B ilə B gedir, C ilə C gedir. Olur logaritma A əsasdan K. Belə uşaqlar. İndi deyəsən, bu 85-ci sual həmin düstura gəlir çıxır. Ona görə onu yazdım. Hansı sual eləyirik? Deməli, 85-ci sualım. Bu iki gəlir qabağa.
İçi gəlməsin, elə qalsın yerində. Bu dördü yazıram içinin kvadratı kimi. Yazmaq olar da. X plus 2. Aha. 2 vurulsun. Logaritma x əsasına 2. Bərabər 2. İkilər burada nə ilə getdi? Yazaram logaritma 2 əsasına x plus 2. Vur logaritma x əsasına 2. Bərabər 2. Bu 2 bayaqca düstura görə gedə bilir. Aydındır mı? O da olur logaritma x əsasına. İndi bunun aşağısını burada yazırsan, əsasını burada da argument yazsan. Bərabər 2. Qaydamıza görə yazırıq x plus 2 bərabərdir. Bu 2 gəlir bunun üstünə. Olur x kvadrat. İndi hamısını sağ tərəfə getirsəm. Köklərimiz olur mənfi 1 və 2. Sizcə mənfi 1 ola bilərmi? Heç vaxt. Çünki bura 0-dan böyük olmalıdır. Mənfi 1 getdi, qalır 2. Doğru cavab Y variantı 85-ci sualda. Yazıq 87-ni. Aha. Uzun görsənməklə baxdım uşaqlar. Tapıb çıxardacaq bir tərcə cavabı. Narahat olmayın. Allahın izniyle. Bu 0,5 qalsın yerində. 2-də 1 yazıram. Görək nə olacaq. LC X. Bu LC-ni ayırıram. Yazıram LC 0-dan 1000-də 1. Üstə gəl LC X. Bilirik də, vuranda, toplayanda vurursan, axı, indi biz də bu vurmanı parçaladıq, toplama şəklində yazdıq ki, nəsə əldə eləmiş olaq. Bu da, deməli, 0-10 hələ qoy qalsın, o birisi dəfə sadələşdirəndə eləyərəm onu da. 2-də 1, LC, X. Bu uşaqlar, LC, elə bil, 10 üstü mənfi 3 deməkdir də, bu 1000-də 1 deməkdir, 1000-də 1. Bu da 10-un kubunda 1-dir, bu da 10 üstü mənfi 3-dür. Hansı ki, bu 10 əsasındandır. Bu 10-dan 10 gedəcək, mənfi 3 qalacaq. Ona görə mən onu elə sadələşdirirəm. Bərabərdir. Bu da 10-da 1 deməkdir. O da 10 üstü mənfi 1 deməkdir. Hansı ki, bu 10-dan 10-da gedəcək. İndi nə qaldı burada? 2-də 1 LC X vurulsun. Mənfi 3 üstə gəl LC X. Bərabərdir mənfi 1-ə. Bu 2-də 1-i gəl buna vuraq. Biraz rahat olsun işimiz. Vurub atıram. 3 LC X üstə gəl LC kvadratı X. Mənfi 1 vurdum 2 elədim. Deməli, mənfi 2. Düzdür mü? Birazdan yəqin ki, aydındır. Davam edəyək. Yazıram, LC kvadrat x çıx 3 LC x plus 2. Hamısını sol tərəfə keçirdim. Səliqəli yazdım. LC x-ə dedim t. Oldu t kvadrat çıx 3 t plus 2. Bərabər 0. Köklər 1 və 2-dir. Mən T-ni demişəm LC X-ə. Ona görə LC X-i bir dəfə 1-ə bərabər edirəm. Olur 10 üstü 1, yəni 10. Bir dəfə də 2-yə bərabər edirəm. Olur 10 üstü 2, yəni 100. Demək, bunun kökləri 10 və 100-dür. İndi inşallah ki, görsənir. 10 və 100. Bir köklərin zəmin tap. Ondan da 100-ün zəmin eləyəcək 110. Yəni, sizin 8-ci sual oldu A variantı. Geçirəm 89-a. Ya 90 olsun, fərqi yoxdur. 90 yazıb dəfədə. 3-də 2 üstü x vurulsun. Bu 2-də 3-ün kvadratıdır. Kvadratını da vururam buna, birbaşa yazıram 18 kimi. Bu da 3-də 2-nin kubudur. Aha. Gəl 3-də 2, gəl 2-də 3. Görək, hansı çoxdursa o qalsın, o birisini ona keçirdək. 3-də 2, 2 yerdə var, bunu çevirəcəm. Olur, 3-də 2 üstü x vur. 3-də 2, bunu mənfiyə vuracam. Yəni, 18 çıx 2x var. Yerini dəyişdim də. Oldu, 3-də 2 üstü 3. Aha. Nə inərəm? Bunları hamısını 3-də 2-nin qüvvətlərini toplayaram. Onlar x plus 18 minus 2x kvadratı bərabər 3-də 2-nin kubu. 3-də 2-lər getdi. Qüvvətləri bərabərləşdirəcəm, əz uşaqlar. Davamını yazaq. Mənfi 2x kvadratı plus x. Bu 3 bir dənə keçəndə çıxılır. 18-dən 3 çıxıram, 15. Mənfiyə vursam və yaxud bölsəm. Diskriminant tapsam. 1 vur. Elə bir ki, b kvadratı 4 asirdə. 2 vur, 15 vur, 4. 120 eləyib, deyəsən. 121. Kökün tapsam. 1 üstə gəl, 11 böl, 4 elədi, 3.
Oksijen de tapsam elə de mənfi çıtam onda 5. 3 ve mənfi çıtam onda 5. Yani de kiçik çocuğun tap. Olur mənfi çıtamda 5. 90-cı sualı həll elədik deyəsən. Deməli inşallah ki bildiniz. O da olur. Mənfi çıtamda 5 ye variantında. Baxaq 91'e. Neyse, bağı yadınızda saxlayın. Eyni şeyin tersin özüyle toplayanda eğer belə bir karşı adet yazırsam, həmişə onu bir dəfə 3'ə bərabər eləyin, bir dəfə də 3'də 1'ə. Deyirəm, niyə? Sizi ispat eləyə bilərəm, niyəsi. Bağ, elə bir ki, bu LCX plus 1 böl LCX deyil. Bu 3'də 3'də 1 yazaram bu karşı adet. Düzdür mü? Bunu fikirləşir ki, bu 3'dür. Bu həqiqətən 3'də 1 eləyir də. Bir dəfə də fikirləşək 3'də 1'dir. 3'də 1, 3'də 1 böl 3'də 1. Yenə verir daha mənə 3'də 1 plus 3'ü. Yəni, eyni şeydir də. Toplamdan yeni dəyişdirəcəm, dəyişməz. Aha. Demək, nə edəcəm? Bir dəfə 3'ə bərabər eləyəcəm. Bir dəfə 3'də 1'ə. Burada x olur 10'un kubu. Yəni, 1000. Burada da olur 10 üstü 3'də 1. Yəni, 3-cü dərəcədən 10. Kök altında 10. 1000-lə onu da deyir. 1000-lə. Hasilin tap vur. Olur B variantı. 91. Doğru cevap demek. Sonra baxaq 93. sualı uşaqlar. Demek 93'də görürük ki toplamadır. Vuracaq bunları. X kvadratı vur. X plus 5'in mötərizə kvadratı. Bu ikini də aparsaq 6'nın qüvvətinə olur 6'nın kvadratı. Daha doğrusu LC'də 6'nın kvadratı. Düzdür. Elgeler getdi. Yazırıq x vurulsun x plus 5'in mötərizə kvadratı bərabərdir. Deməli, plus minus 6'nın kvadratına. X vur x plus 5'i bir dəfə 6'ya bərabər eləyəcək. Bir dəfə də mənfi 6'ya. Bu olur x kvadrat plus 5'i kısıq 6 bərabərdir 0. Bu da olur x kvadrat plus 5'i kısıq 6 bərabərdir 0. Bunun kökləri olur mənfi 6 və 1. Bunun kökləri olur isə mənfi 2 ilə mənfi 3. Deməli, bunun 4 dənə kökü oldu. Yəni, kökləri cəmi istəyir. Mənfi 6 plus 1, çıx 2, çıx 3. Bu da eləyəcək, deməli, mənfi 10. İnşallah ki, düzələdim. Oldu C variantı. İndi deyə bilərsiniz ki, bu 93-cü sualda pəs müəllim, niyə bu ikiləri gətirmədik qabağa? Burada ikiləri gətirəndə qabağa aşağıda bir kökünü itirmiş olursunuz. Bunu belə yazsanız 2 LC x üstə 2 LC x plus 5'in yəni bu şəkildə bərabər 2 LC 6. 2'ye bölsəz onlar LC bunu da vursaz x plus 5 x bərabər de LC 6. LC'ləri açsaz x kvadrat plus 5 x bərabər 6. Tutaq ki x kvadrat plus 5 x 6. Bunun kökləri oldu mənfi 6 və 1. Yəni gördünüz mən bayaqlar neçə kök aldım? 4 dənə. Burada itmiş oldu. Yani bu tipli suallar qəbula çox düşür. Çaşdırıcı sual tipidir. Çalışın kvadratı olan da dəyişənlərin qüvvətində onun hər iki halını nəzərə alın. Yəni, ikiləri düşürtməyin aşağı. Bu şəkildə yazın. Və yaxud düşürürsünüzsə də mənfi müsbətə nəzərə alın. Modulda yazın da. Yəni, onu, məsəl üçün, içini düşürdən də onlar modul olur. Deyə bilər ki, necə? Yəni, uşaqlar həmişə sual verir ki, onu, siz necə edirsiniz, onu bizə döyrədin. İçini keçirtdim aşağı, mən belə yazırsınız. Bu modulda yadınızda saxlayın da, belə yazın. Üstə gələk 2, yenə LC x plus 5. Yəni, həmin şeyi mənfisini də yazacaqsınız. 2, LC 6. Aha, sonra ikilər gedirlər. LC x vura x plus 5'in modulu bərabərdir LC 6'ya. Və burada elcələr gedəndə, belə deyək də, x bura x plus 5'i bərabərdir. Bir dəfə 6'ya bərabər eləyirsiniz, bir dəfə də mənfi 6'ya. Oradan, yəni, x plus 5 bərabərdir plus minus 6. Orada ona görə 4 dənə kök çıxır. 95'ə baxaq. 95'də qəşək sual oxşuyur. Yazıram hamısının 3'ün qüvvəti kimi. 3-cü dərəcədən x kvadratı. 9-u yazıram 3-ün kvadratı. Vur 3 üstü 3-cü dərəcədən x. Burada yazıram x üstü 3-də 2. Bərabərdir 3, 2 plus
Deməli, x üstü 3-də 1. Üstlər getdi. X üstü 3-də 2 bərabər 2 üstə x üstü 3-də 1. Və buna bir t desəm, bu olur t kvadratı. Düzdür? Səliqəli yazıram. T kvadrat bərabər 2 plus t. T kvadratı çıx t çıx 2 bərabər isə 0. Mənfi 1 və 2. Mən nə demişəm? X üstü 3-də 1-ə mənfi 1 demişəm. Hə? Bu olur deməli. X üstü, kəs üstü qüvvət mənfi ola bilməz. Əslində, bu burası kök altıdır deyə ola bilər. Çünki mən bunu kök altından keçirmişəm kəs üstüyə. Bu olur mənfi 1. Bu dəfə də x üstü 3-də 1-i bərabər edəm 2-yə. X deyilir 8. Demək 8 ilə də mənfi 1-in cəmi edir, müsbət 7. 95-ci sualda olur A variant. Yəni, yadınızda saxlayın ki, mən bu kök altını kəs üstü qüvvətə keçirmişəm. Ona görə mümkündür belə şey. Yəni, əslində, uşaqlar, mən buna t demişəm, bu da olub t kvadratı. Yaxşı, yəni bir də bunu uzatmışam, elə birbaşa kök altı ilə deyilib tapa bilərdim. Yəni bu düz yoldur, narahat olmayın. Sonra baxıram 97-ci suala. 97-ci sualda, loqarifm 5-di, bu 25-də 1-dir. Görə nə edə bilərim? Biliyoruz. Loqarifm x əsasdan, bu 5-in kvadratıdır. 25-də 1 olduğuna görə mənfi 2 olur. Aha, loqarifm 5 əsasdan x, bu çıx 2 kimi olur. Bərabər 1. Bu, buna bir t desəm, bu artıq olur 1 böl t. Yaxşı, olur t çıxılsın, 2 vur, 1 böl t, bərabərdir 1. Hər tərəfi t-yə vursam, t kvadratı çıx 2 bərabərdir t-yə. Sol tərəfə keçirsəm, t çıx 2 bərabər 0. Bu olur mənfi 1 ilə 2 köklərim. Mən neyin edeyim? Deməli, mən loqarifm x əsasdan, loqarifm 5 əsasdan x-ə dedim t. T-ni də almışam mənfi 1. Olur, x bərabərdir 5 üstü mənfi 1. Bu elədir 5-də 1. Bir dəfə də loqarifm 5 əsasdan x-ə demişdim t, o deyilir 2. X də olur 5 üstü 2, yəni 25. Köklərim 5-də 1 ilə görsən demiş bayaqdan. Köklərim 5-də 1 ilə, daha doğrusu nə deyirəm? 5-də 1 ilə 25-dir. Bunların da cəmi eləyəcək 25-dən 5-də 1. Deyəsən, cəmi istəyir, bəli. Bu da olur C variantı. Sonra baxıram 98-ci suala. 98 də maraqlı sual oxşur uşaqla. Bu görə nə deyir bizdən? Bu 2 üstü x modulda x çıx 1-dir. Bu 2-də 1-i mən yazaram. Elə bir 0,5 2-də 1-dir. O da 2 üstü mənfi 1-dir. Bunun yerini dəyişib yazaram. Olur x çıx 1. Bu, eyni şeydir demək olar ki, modulda x çıx 1 özü kimi çıxıbsa, deməli x çıx 1 0-dan böyük bərabərmiş əz uşaqlar. O da bərabərçilər metodu ilə həll eləsəm, bilirəm ki, x böyük bərabərdir 1-dən. Doğru cavab 1, müsbət sonsuzluq oldu belə. Sonra baxaq 100-cü suala. Yəni 100. Aha, həll eləyə deyir, bunu sonra yerinə qoyun. Əzaddır, əsası tapmaqdır. Mən yazaram bu 3 üstü kökətdə x çıxılsın. 3 vuray 3 üstü kökətdə x plus 54 bərabərdir 0. Buna bir t desəm. Heç demirəm uşaqlar, t lazım deyil. Bu bir dənədir də. Bir dənədən 3 dənəsini çıxacam. Bu 54-ü atıram bu tərəfə. Bərabərlikdən sağa. Mənfi 2 eləyir. Mənfi 2 vuray 3 üstü kökətdə x bərabər mənfi 54. Mənfi 2-yə vursam 3 üstü kökətdə x bərabərdir. Deməli, 27-yə, 54-ü 2-yə böldüm. Bu da 3-ün kubu deməkdir. Üstlər getsə, kökətdə x bərabər 3-ə. 3x deyilir, 9. Bu boyda həncə mən cavabı çıxdı 9. X 9-dursa, qoyuram burada yerinə. 9 bölü 3 kökətdə 9, o deyiləcək 12 yəsi. Baxar 102-ci sual edir uşaqlar. Deməli, baxırıq ki, bu 4-cü dərəcə, x-ci dərəcədən 4-dür, bu x-ci dərəcədən 2, bu bunun kvadratıdır. Ona görə buna bir t desəm, bu olur t kvadratı. Həll eləyirəm. Kökləri olur 2 və 16, bir yetə görə. İndi mən nə demişəm? X-ci dərəcədən 2-yə demişəm 2. Bu 2 üstü 1 böl x-dir də, üstü kəs üstü qüvvətə keçirsəm, x-in 1 olduğunu görərəm. Deməli, bir də burada da yazsam 16, burada da taparam ki, 2 üstü, deməli 1 böl x bərabərdir, 2 üstü 4-də, 2-lə getsəm, 1 böl x bərabərdir, 4 x olar 4-də 1. Amma uşaqla belə bir şey mümkün deyil.
Çünki birinci dərəcə 2 görmüsünüz ömründə və yaxud 4-də birinci dərəcədən 2. Bu belə olmaz uşaqlar. Yəni biz 1, 2, 3, 6 ifadə 2 və 2-dən böyük olan natural ədədlər olmalıdır. Yəni kəsr üslü kök altı ifadə qüvvəti mən heç vaxt görməmişim. Yəqin ki, siz də görməmişsiniz. Yəni bu natural ədədlər olmalıdır. Uşaqlar kəsr ədəd ola bilməz. İndi deyirsiniz ki, bir naturaldır. Amma biz demişik ki, kök altı ifadənin qaydası belədir ki, ən aşağısı 2-ci dərəcədə. Hətta onu belə yazmırlar. Hətta 3-cü dərəcədən 4-cü dərəcədən görmüşük ki, var. Beləz uşaqlar. İnşallah növbəti videoda da